Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Ukrayna Prezidentinin hanımı Yelena Zelenskaya Davos'ta keçirilen Dünya İqtisadi Forumunda çıxışından bir neçə dəqiqə əvvəl ağlayıb. Oxu24.com Qafqaz Info'ya istinadən xəbər verir ki, Bravira'da baş verən helikopter qəzası ilə bağlı məlumatın verilməsi olub. Ətraflı Zelenskaya söz gedən xəbəri aldıqda göz yaşlarına hakim ola bilməyib və ağlayıb. Forumun prezidenti Borgi Brendi qəzada həlak olanların xatirəsini yad etmək üçün 15 saniyəlik sükut elan edib. Ətraflı xatırladaq ki, bugün Kiyev vilayətinin Brovari şəhərində uşaq bağçasının ərazisində helikopter qəzaya düşüb. Qəzada ölkənin Daxili İşlər Nazirliyinin rəhbəri Deniz Monastirski və onun birinci müavini Yevgeni Yenin də olmaqla ümumilikdə 18 nəfər həlak olub. Daha 26 nəfər isə yaralanıb.